Sumqayıt şəhər məktəblərində cari təmir işləri uğurla həyata keçirilir. 25 nömrəli tam orta məktəb də buna bariz nümunədir. Məktəbin 1 və 2-ci mərtəbəsində əsaslı təmir işləri aparılıb. Sinif otaqlarında şagirdlərin rahatlığı üçün hər cür şərait yaradılıb. Divarlar rənglənib, sanitar qovşağı yenidən qurulub, su, işıq və kommunikasiya xətləri yenilənib, məktəbin giriş qapısında da işlər yekunlaşıb və şəhid abidəsi təmir olunub. Bu ilki qəbul imtihanında məktəb bitirən 52 şagirddən 42-si müxtəlif ali məktəblərə qəbul olub. Onlardan 5-i 600-dən, 9-u isə 500-dən yuxarı bal toplayıb. Şəmistan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.